Qərb Rusiya cəbhəsində alovlanan yeni gərginlik soyuq müharibənin növbəti sərt raundu kimi qiymətləndirilir. Birləşmiş Ştatlar Rusiya, Avropa İttifaqı Rusiya, NATO Rusiya siyasi arenalarında yaşananlar və Moskvaya edilən təzyiqlər, tətbiq olunan sanksiyalar, Amerikanın yeni prezidenti Joe Bidenin Rusiyalı həmkarı Vladimir Putini qatil adlandırması göstərir ki, dünya yeni geopolitik qarşıdurmaya şahidlik etməkdədir. İlk baxışdan bir-birinə düşmən kimi görünən bu iki ölkə əslində dünyada baş verən gərginliklərdən öz maraqlarına uyğun şəkildə faydalanır və daxili siyasətlərində vasitə kimi istifadə edirlər. Ona görə də Rusiya ilə Birləşmiş Ştatları düşmən qardaşlar adlandırsaq, yanılmarıq. Ortalıqda olan odur ki, nə Amerika Birləşmiş Ştatları Rusiyanın daxili işlərinə tam şəkildə təzyiq göstərə bilir və burada öz maraqlarını yerdə bilir. Eyni şəkildə də Rusiya bunu edə bilmir və Bidenin hakimiyyətə gəlməsi, yəni ümumilikdə Birləşmiş Ştatlarda Ağ Evin sahibinin dəyişməsi, Ağ Evin yeni siyasi strategiyasının qurulması kimi anlaşılır və Biden hakimiyyətə gələndən sonra da onun müxtəlif bölgələrdə, müxtəlif regionlarda, kontinentlərdə, ölkələrdə hansı siyasət irəliyə sürəcəyi gözlənilir və əlbəttə ki, Birləşmiş Ştatlarının belə demək olar ki, siyasi rəqibi, bir növbəli siyasi rəqibi hesab olunan Rusiya və Çinlə münasibətlərində nə cür davranacağı maraq doğururdu və Bidenin gəlmiş həmin o bəyanat, hamımıza məlum olan bəyanat və Rusiyada çox ciddi təpki ilə qarşılaşmış bəyanat əlbəttə ki, baş verdi və bunun fonunda da artıq belə bir fikir formalaşıb ki, dünyada bu yeni də soyuq müharibənin Amerika Birləşmiş Ştatları və Rusiya arasında əsasını qoya bilər. Ümumilikdə bəli bu ölkələr arasında bir sıra siyasi məsələlərdə fikir ayrılıqları mövcud idi. Bu onları daha da dərinləşdirə bilər. Yenidən ümumilikdə dünyanın düzənini dəyişə biləcək bir bəyanat kimi də qəbul edirlər. Birləşmiş Ştatlarla Rusiya arasında diplomatik gərginlik rəsmi Moskvanın Vaşinqtondakı səfirini geri çağırması ilə nəticələndi. Anatoli Antonov məsləhətləşmələr üçün Rusiya qayıtdı. Bu məsləhətləşmələrin isə lazım olan qədər sürəcəyi bildirildi. Qeyd edək ki, səfirin qayıdışı Sovet qoşunlarının Əfqanıstana yeridilməsindən bəri ilk qayıdışdır. Əlbəttə ki, bu qısa müddətlidir, yəni səfir qayıdacaq, bu geri çağırılması anlamına gəlmir. Amma yenə də diplomatik münasibətlərdə bu gərgin anlar yaşanmaqdadır. Və gələcəkdə nə baş verəcək? Mən düşünürəm ki, siyasi münasibətlərdə ümumilikdə bu cür mehlər əsir hansısa bir formada, amma vəziyyət yəqin ki, yüngülləşəcək. Çünki iki böyük dövlətin nüvə silahına malik olan dövlətin dünyada müəyyən mənada geniş areallarda təhlükəsizliyin, iqtisadi sabitliyin qarantı kimi çıxış edən dövlətlərin bir-biri ilə belə kəskin konfrontasiyaya daxil olması əlbəttə ki, dünyaya heç nəyə yaxşı vəd eləmir və ümumilikdə hərə öz ətrafına, öz tərəfdaşlarını toplayaraq yeni bir koalisiyada cəmləşdirilməsi və yenidən biz dediyimiz o iki qütblü dünyaya qayıtmaq və soyuq müharibəni yenidən bərpa etmək məsələsi düşünürəm ki, heç kimin marağında deyil. Məncə, digər ölkələrin də burada diplomatik yollarla yaxşı mənada müdaxiləsi və münasibətləri tarazlamaq istəkləri olacaqdır. Birləşmiş Ştatlarla Rusiya arasında yaşanan gərginliyin regiona, konkret olaraq Cənubi Qafqaza təsirinə gəlincə, millət vəkili Azərbaycanın həm müttəfiqləri ilə, həm də qonşu ölkələri ilə yaxşı münasibətlərinin olduğunu bildirdi. Sevil Mikayılova Amerikanın bu regionla bağlı xüsusi siyasi kursunun artıq mövcud olduğunu da deyir. Bu siyasi kurs isə təxminən 1994-cü ildən sonra müəyyənləşdirilib. Azərbaycan özü özlüyündə Birləşmiş Ştatların Xəzər hövzəsi enerji siyasətinin aparılmasında aparıcı rol oynayır. Mən niyə görə aparıcı deyirəm? Biz sadəcə iştirakçı deyirik. Biz bu siyasətin həyata keçirilməsində birbaşa olaraq aktor kimi çıxış edirik. Bundan əvvəl Cənub Qaz dəhlizinin həyata keçirilməsi məsələsi var idi ki, bu çox Birləşmiş Ştatlar tərəfinə yüksək dəyərləndirilirdi. Buna böyük dəstək göstərilirdi və bu ümumilikdə Avropa qitəsinin
enerji təchizatında, enerji təhlükəsizliyində də böyük rol oynaya biləcək bir layihə idi. Geniş anlamda Xəzər hövzəsində də Azərbaycan ümumilikdə götürəndə Mərkəzi Asiya ölkələri ilə Avropa qitəsi arasında qapı rolunu oynayır və Azərbaycan özü özündə qonşuları ilə həm Rusiya, həm Türkiyə, həm İran, həm də Cənubi Qafqaz üzrə qonşuları ilə münasibətlərinin daha yaradıcı istiqamətdə inkişaf etdirmək əzmindədir. Millət vəkili Joe Biden'ın İlham Əliyevə ünvanladığı təbrik məktubundan da danışıb. Məktubda Birləşmiş Ştatların Azərbaycanla əməkdaşlığa yüksək qiymət verməsi, Azərbaycan iqtisadiyyatının diversifikasiyasında Birləşmiş Ştatların rolunun qeyd edilməsi, regionda dayanıqlı sülhün bərqərar olması üçün həm Ermənistanla, həm də Azərbaycanla birlikdə işləmək əzminin vurğulanması, ümumilikdə Birləşmiş Ştatların Cənubi Qafqazla bağlı çox müsbət siyasətindən xəbər verir.